Salam, xoş gördük sizlərə. Bugünkü mövzumuz Amerika qitəsi ölkələr haqqında ümumi məlumat veriləcək. Birinci növbədə Şimali Amerika ölkələrindən danışaq. Şimali Amerika ölkələrinə əsasən Kanada, ABŞ, Meksika və Mərkəzi Amerika ölkələri daxildir. Birinci Kanadadan başlayaq. Kanada inkişaf etmiş ölkə hesab olunur. Paytaxtı Ottawa şəhəridir. Şimali Amerikada şimal hissədə yerləşən ölkəmizdir. Qütb dairəsi ilə kəsişir Kanada. Qütb dairəsi ilə kəsişir. Buna görə də iki işıqlanma qurşağında yerləşir. Yəni mülayim və qütb işıqlanma qurşağında yerləşir. Kanada daimi donuşluğun təsirinə məruz qalıb. 4-cü dövr buzlaşmasının təsirinə məruz qalıb. Burada Kanada Arktik arxipelağı adalar qrupu yerləşir. Bir sıra adalardan təşkil olunmuşdur. Kanadada dünyanın ən şimalda yerləşən şəhəri yerləşir. Elsuert şəhəri yerləşir. Daha sonra Kanadanın Hudson körfəzinə çıxışı var. Hudson körfəzi sahilinə çıxışı var. Və bir hissəsi, qərb hissəsi Kordilyer dağlarında yerləşir. Fəaliyyətdə olan vulkanları var ərazisində. Kanadada Şimali Amerikanın ən ucqar nöqtəsi, şimal ucqar nöqtəsi Merkison və şərq ucqar nöqtəsi ucqar nöqtəsi Uels şəsədəsi burunları yerləşir. Yəni şimal və şərq ucqar nöqtələri ölkə olaraq Kanadanın ərazisinə düşür. Özü iki yarımkürədə yerləşdi, iki işıqlanma qurşağında yerləşdi. Mülayim və qütb işıqlanma qurşaqlarında. Həmçinin bir hissəsi dağlıq yerə düşür, Kordilyer dağlarına. Daha sonra gəldiyi ölkə olaraq ABŞ. ABŞ Şimali Amerikada iki hissəyə ayrılır. Bir bu mərkəz hissədə yerləşir, bir də qərb hissədə yerləşir. Alyaska ştatı adlanır bu hissəsi. ABŞ-ın ərazisində Şimali Amerikanın qərb ucqar nöqtəsi Uels şəsədəsi burnu yerləşir. ABŞ tropik xətti və qütb dairəsi ilə kəsişir. Tropik xətti və qütb dairəsindən kəsişir. Tropik xətti ilə necə kəsişir? Burada okeanda, Sakit okeanda hava adaları var ki, ölkə olaraq ABŞ-a məxsusdur. O tropik xətti ilə kəsişdiyinə görə ABŞ da tropik xətti ilə kəsilmiş hesab olunur. Bu zaman ABŞ həm tropik işıqlanma qurşağı, həm də mülayim işıqlanma qurşağında yerləşməsi deməkdir. Həmçinin yuxarı hissədə bu Alyaska ştatı da qütb dairəsi ilə kəsişdiyinə görə bura həm qütb işıqlanma qurşağına düşür, aşağı hissəsi mülayim. Deməli, ABŞ 3 dənə işıqlanma qurşağında yerləşdi. Tropik, mülayim və qütb işıqlanma qurşağı. 2 yarımkürədə 3 işıqlanma qurşağında yerləşən yeganə ölkədir ABC. Şimali Amerikanın ən ucqar qərb nöqtəsi də ərazisinə düşdü. İnkişaf etmiş ölkə hesab olunur. Dünyada bir çox adalar müstəmləkə olaraq ABŞ-a məxsusdur. ABŞ-ın ərazisində bir sıra faydalı qazıntılar çıxarmışsınız. Meksika sahilində neft ehtiyatlarına görə seçilir. Apalach dağlarında daş kömür ehtiyatlarına görə seçilir. Alyaska ştatı qızıl ehtiyatlarına görə fərqlənir. Burada böyük göllərin ətrafından dəmir filiz ehtiyatları çıxarılır. Yəni bir çox faydalı qazıntıya görə dünyada seçilir. Daha sonra gəldik Meksikaya. Meksika Latın Amerikası regionuna daxildir. İnkişaf etməkdə olan ölkədir. Paytaxtı Meksiko şəhəridir Meksikanın. ABŞ-da, Kanadada, Meksikada hər iki okeana ABŞ-la Meksika iki okeana çıxır, Sakit və Atlantik okeana. Daha doğrusu Meksika Sakit və Atlantik okeana çıxır. ABŞ, Kanada isə həm Sakit, həm Atlantik, həm də Şimal Buzlu okeana çıxırlar. Yəni üç okeana. Niyə görə? Kanada buradan Sakitə, buradan Atlantikə, buradan Şimal Buzluya. ABŞ buradan Sakit, buradan Atlantik, buradansa Şimal Buzlu okeana çıxış əldə eləyir. Buna görə deyirik 3 okeana çıxışı olan ölkə hesab olunur. Meksika isə 2 okeana çıxışı oldu. Meksikaya aid burada Kaliforniya yarımadası yerləşir ki, getdikcə qitədən ayrılır Kaliforniya yarımadası. Fəaliyyətdə olan vulkanlara maliklər. Kordilyer dağlarında yerləşirlər. Meksikanın Kordilyer dağlarında yerləşən hissəsi burada Meksikanın ərazisində daralır. Həmin yer adlanır Sierra Madre və digər hissəsində isə Meksika yaylası yerləşir. Fəaliyyətdə olan vulkanlara malikdir. Burada Meksika körfəzinə çıxışı var Meksikanın. Və tropik xətti ilə kəsişir. Buna görə də iki işıqlanma qurşağında yerləşir. Həm tropik işıqlanma qurşağı, həm də mülayim işıqlanma qurşağında yerləşən ölkədir. Deməli, Şimali Amerikada yerləşən bu üç əsas ölkəmizdə ABŞ 3 işıqlanma qurşağı oldu, tropik mülayim qütb. Meksika ilə Kanada 2 işıqlanma qurşağı oldu yerləşdiyinə görə. Və ABŞ ilə Kanada inkişaf etmiş ölkədir. Meksika və digər Mərkəzi Amerika ölkələri isə inkişaf etməkdə olan ölkələr hesab olunurlar. Keçdik növbəti slaydımıza. Növbəti slaydımızda Mərkəzi Amerika ölkələrini qoymuşuq.
Qvatemala paytaxtı elə Qvatemaladır. Beliz paytaxtı Belmopan. Salvador paytaxtı San Salvador. Honduras Tegucigalpa. Nikaragua Managua paytaxtı. Costa Rica San Jose. Panama paytaxtı Panamadır. Buradan bu Mərkəzi Amerika ölkələrindən bir dənə Belizin bir okeana çıxışı var. Atlantik okeana. Yalnız Atlantik okeana çıxır. Çünki diqqət Qvatemala onu sərhədləyir. Sakit okeana çıxa bilmir. Və Salvador yalnız bir okeana çıxır, o da Sakit okeana. Digərləri Qvatemaladır, Honduras, Nikaragua, Costa Rica, Panama bunlar hər iki okeana çıxış əldə edirlər. Həm sakit, həm Atlantik. Bir okeana çıxan hansı oldu? Salvadorla Beliz oldu. Burada da fəaliyyətdə olan vulkanlar var. Nikaraguanın ərazisində tektonik mənşəli gölümüz var eyni adlı. Costa Rica və Panama neytral ölkələrdir. Yəni dünyada müharibə tərəfdaşı olmayan ölkələrdə heç bir ölkə tərəfdaş çıxmırlar və müharibə aparmırlar. Panamanın bir hissəsi görür ki, buradan gəlir Cənubi Amerika materikinə düşür. Panamanın ərazisində Cənubi Amerikanın ən ucqar nöqtəsi Şimali Amerikanın ən ucqar cənub nöqtəsi yerləşir. Mariata burnu yerləşir. Sonra Panamada Panama bərzəxi var. Yəni su iki okeanı birləşdirir bura. Və Cənubi Amerikanın şimali ucqar nöqtəsi Şimali Amerikanın cənubi ucqar nöqtəsindən daha şimalda yerləşir. Baxın, bura məsələn Cənubi Amerikanın şimali ucqar nöqtəsi, burada Cənubi Amerikanın Şimali Amerikanın cənubi ucqar nöqtəsidir. Cənubi Amerika daha hündürdə yerləşir gördüyümüz kimi. Və fəaliyyətdə olan vulkanlara maiddir, seismik zonadır. Burada Kokos tavası var, materiklə toqquşur. Bu hissədə Karib tavası var, materiklə toqquşur. Və bunların nəticəsində vulkanlar və adalar qövsü yaranır həmin ərazidə. Ə, və bunlar da iki yarımkürədə yerləşirlər hamısı. Çünki ekvator xətti ilə kəsişmirlər. Sonra gəldik West Hind adaları deyirik. Yəni qərbi Hindistan adlandırılıb. Çünki Christopher Columb buranı kəşf edəndə əvvəlcələ bilirdi ki, bura Hindistandır. West Hind adalarına aiddir Kuba, paytaxtı Havana. Kuba, Haiti, Port-au-Prince, Dominikan, Santo Domingo, Jamaica, Kingston, Puerto Rico, elə Puerto Rico, ABŞ məqsadadır. Və Baham adaları, paytaxtı Nassau'dur. Bu adalardan bu adalar tropik xəttindən aşağıda yerləşir. Yəni tropik işıqlanma qurşağı daxilində yerləşir. Bura Haiti adasıdır. Haiti adası. Haiti adasında iki dənə ölkə yerləşir. Haiti dövləti və Dominikan dövləti. Amma Kuba adasında Kuba dövləti bir də. Yamayka adasında Yamayka dövləti. Puerto Rico adasında Puerto Rico dövləti. Yəni bir dövlət yerləşir. Amma bir dənə Haiti adasında iki dövlət yerləşir. Haiti və Dominikan ölkələri. Sonra burada Cayman adında ada var ki, ölkə olaraq ABŞ-ə məxsusdur. Puerto Rico da ABŞ-ə məxsusdur. Burada daha kiçik adalar qrupu var, Mərkəzi Amerikaya aid olan. Burada adları verilib, hansı ölkələrə məxsus olduqları da verilib. Mərkəzi Amerikada bizdə Martinika adasında Montempele vulkanı var demişdik. Partlayış müşahidə olunub. Montempele vulkanı 9 yazılan yerdədir. Montempele'də baş verən vulkan psikoməsləsində hər yer atmosfer örtülmüşdü. Bunun haqqında məlumat var idi. Daha sonra buradan bu ölkələr həmçinin Karib dənizinə çıxışı olan ölkələr hesab olunurlar. Kuba, Yamayka, Haiti, Dominika. Bu ölkələr yuxarı hissədən Karib dənizinə çıxışı olan ölkələrdir. Aşağıdan isə Kolumbiyadır, Venezueladır. Cənubi Amerikanın ərazisindən Karib dənizinə çıxışı var. Daha sonra gəldik Cənubi Amerikaya. Cənubi Amerika üç yarımkürədə yerləşir. Çünki ekvator xətti ilə kəsişir. Şimal, cənub və qərb yarımkürəsində yerləşir. Şimal ucqar nöqtəsi Gallinas burnudur. Gallinas burnu Kolumbiyanın ərazisinə düşür. Qərb ucqar nöqtəsi Parinas burnudur. Parinas burnu ölkə olaraq Perunun ərazisinə düşür. Tropik səhra iqlim tipində yerləşən burundur. Şərq ucqar nöqtəsi Cabo Branco ölkə olaraq Braziliyanın ərazisinə düşür. Cənub ucqar nöqtəsi Florida burnu Çili və Argentina sərhədində Oldu Torpaq adasında yerləşir. Yəni yüksəklik qurşağı deyilir dağlıq olduğuna görə. Ant dağlarının davamıdır. Burada yerləşən ölkələrdən 3 yarımkürədə yerləşən ölkələr Ekvadordur, Kolumbiyadır və Braziliyadır. Çünki bunları ekvator xətti kəsir. 3 yarımkürədə yerləşir. Digər ölkələr isə 2 yarımkürədə yerləşir. Venezuela gördüyümüz kimi Venezuela'dır, Guyanadır, Surinamdır, Fransız Gviyanası bu ölkələr yalnız şimal yarımkürəsində yerləşir, cənub yarımkürəsində deyil. Venezuela'nın paytaxtı Caracas şəhəridir. Venezuela'nın ərazisində burada Maracaibo gölü var ki, oradan
Onlar həmçinin neft ehtiyatları çıxardılar və laqum mənşəli göl idi. Orada Katutumbo möcüzəsi baş verdi. Yəni dünyada ən çox ildırım və şimşək hadisəsi müşahidə olunan yerdir. Venezuela həmçinin Karib dənizinə çıxışı var. Burada Maracaibo gölü ilə Atlantik okean birləşdirən çay gedir. Yəni okeana birləşib həmin gölümüz. Daha sonra Kolumbiyanın arasında dediği Cənubi Amerikanın şimal ucqar nöqtəsi yerləşdi, ekvator xətti kəsdi və And ölkələri qrupuna daxildir. Yəni bir hissəsi And dağları yerləşir. Braziliya, bunlar həmçinin Latın Amerikası ölkələri qrupuna daxildir. İnkişaf etməkdə olan ölkələr hesab olunurlar bu ölkələr. Tropik xətti ilə kəsişənlər burada Çilidir, daha sonra Argentinadır, Paragvaydır və Braziliyadır. Bu dörd ölkə tropik xətti ilə kəsişir, yəni iki işıqlanma quşağında yerləşir. Tropik və mülayim. Çili, Argentina, Paragvay və Braziliya. İki işıqlanma quşağında yerləşdilər. Ekvador, Kolumbiya və Braziliya isə üç yarımkürədə yerləşdilər, fərqləndilər. Daha sonra burada Ant dağları yerləşir dedik. Ant dağları dünyanın ən uzun dağ sistemidir. Ant dağlarının ərazisinə düşən ölkələrimiz Kolumbiyadır, Ekvadordur, Perudur, Boliviyadır, Çilidir. Burada Çili ilə Boliviyanın sərhədində Ant dağları aralanır. Orada altiplano relyef forması yaranır da. Yəni quraqlıq iqlimə malik olan relyef idi. Dağlıq ölkələr hesab olunurlar bunlar. Daha sonra keçdiyim Cənubi Amerikada materik daxili ölkələr. Cənubi Amerikada dünya okeanı birbaşa çıxışı olmayan iki dənə ölkəmiz var. Boliviya və Paragvay ölkələridir. Dünya okeanına birbaşa çıxışı olmayan ölkələr. Bir də burada qayıtdıq. Braziliya görürsüz ki, ərazi cəhətdən ən böyük burada Braziliyadır. Demək olar ki, çox ölkə ilə sərhəddir. Braziliyanın Cənubi Amerikada Braziliya ilə sərhəddə olmayan iki dənə ölkə var. Onlardan biri Ekvadordur, biri də Çilidir. Digər ölkələr hamısı Braziliya ilə sərhəddə. Buradakı Qayana, Surinam, Fransız Giyanası. Venezuela, Kolumbiya, Peru, Boliviya, Paragvay, Argentina, Uruguay. Hamısı Braziliyanın sərhəddir. Bir dənə Ekvadorla Çili Braziliya ilə sərhəd deyirlər. Və bu ölkələrin çoxu əvvəllər Britaniya və İspaniya, Portuqaliya bu kimi dövlətlərin müstəmləkələri olublar deyə dil olaraq bura təsir edib. Cənubi Amerikada əsas dil olaraq İspan və Portuqal dillərindən istifadə edirlər dil baxımından. Amerika regionunun ölkələri haqqında da qısa şəkildə məlumatımız bu günləri bu qədər.